Salamu aleyküm, hürmetli izleyiciler, kanalımıza hoş geldiniz. Bugün sizlere bildirsinler hakkında danışmak istiyorum. Yani çoklu suallar gelip bildirsinler bari de. Bu sualları cevaplandırmak istiyorum bu videoda. Sizden çok hoş edeyim. Videonun akına kadar izleyin. Yani altta suallar yazılır. Bu videonun içinde o sualları ben cevaplandırırım. Burada gördüğünüz gibi 4 tane dişimiz var. Yani çiller dişidir. Bir tane de sarı çil dişidir. Kalanı irşekti. Onun cürde içeri birbirine hasaret verdiler. Yani 6 dişiye 7 dişiye bir şey bes edildi. Yani yumurtaların döllü olması için. Çoklu sual gelişi yani bildirsinler yumurtlamır. Havalar soğuktu. Yani kış vaxtıdır, mütləq işıq olmalıdır, mütləq istilik olmalıdır. Onun üçün yumurtlama, yəni bilirsinlər, mütləq bunlar olmalıdır. Temperatur 24 dərəcədən aşağı düşməməlidir. 24 dərəcədən aşağı düşsə, ona görə bilirsinlər, yumurtlamayacaq. Məndə bu göstərin, sizə göstərdiyim, burada əvvəl işıq yox idi. Obsüviyaya qoymuşdum, obsüviyanı göstərdim sizə. Obsüviyaya əvvəldən qoymuşdum, amma bunu yox idi işıq. Burada yumurtlama olmurdu, ekələr də ayrılmamışdı. Yani soyuq idi havalarda, ekerlerde ayrılmırdı. Işığı koyandan sonra, yani burada da yumurta olur. Yani dişiler yumurtladı, ben de dişlerden birisini bu tarafa attım. Ekerler çok olduğuna göre. Suları pastayanın kabaklarındadır, yani seher akşam değişirim sularını. Yemleri, bildiğisin yumurta yemidi. Buğda yarmasıdı. Şeker yemidi. Bütün karıştırıram. Bir de bu qarışıq yem olur, cüzü üçün vitaminli yem deyirlər. Bəzi halda çox vaxtı onlardan alıb qarışdırıram. 50 qəpik, 60 qəpikdir. Yəni toxuda yemi, şey, bir dişim yumurta yemi, cüzü istəyirəm, bir dişim yumurta yemi 1 manatdır. Yəni onu da 3 kilo məsələn alıram, ərəsindən də 1 kilo, 2 kilo alıb qatıram. Yəni yem çox olur. Yəni verimliyi azalmır, daim yumurtluyurlar. Mütləq dəri, yəni mütləq dişi, yəni istilik, mütləqdir yəni bunlarda. Bir də yemləri daima qabaqlarında olmalıdır. Yemi o qədər tüketmirlər. Yəni çox yemin yemirlər. Yemi o vaxta kimi yeyirlər. Yəni yumurta böyüdəndə yəni yemi çox yeyirlər. Yəni balaca vaxtı çox yemin yeyirlər. Amma yumurtaya düşəndən sonra yemi 50-50 az, yəni 50% azaldırlar. Yemi az yeyirlər. Daimə də hər gün yumurta alırıq. Yəni hər gün deyim olar bilirsən hamısı yumurtluyur, yəni dişlərin hamısı yumurtluyur. Burada 4 tane dişi var. 4 tane de yumurta alıram hər gün. 3-ü səhər yumurtluyur, biri də axşam yumurtluyur. Yəni hər gün yumurtluyur, daima yumurtluyurlar. Yemlərin biraz bilirsinlər, yəni nə deyim, tez stresə düşən heyvanlardır. Yerində dəyişik yerlərində və yaxud yemlərin dəyişəndə yəni yumurtanı kəsə bilirlər. Yəni yerini dəyişdi, yəni yumurtasın yemin dəyişdi. Yəni yumurtanı kəsə bilirlər, amma yəni 3-4 günə bir həftə sonra yumurtluyurlar yenə də. Yəni çalışın yemlərini dəyişməyin, daima eyni yemi verin. Onda da verimli olacaq. Yəni erki olmasa yumurtada dol olmayacaq, yəni yumurta mayalı olmayacaq. Yəni sual verirlər ki, erkəksiz yumurtadan cüzə çıxar, yəni həyatı boyu çıxmaz. Yəni mütləq erki olmalıdır içində. Yəni 7 dənə dişiyə bir erkək onu bəs edir. Ama 7-dən çox olduysa, məsələn 10 dişiyə bir erkək, bu yumurtaların yəni bir ikisinin dözsüz olmağı yəni mümkündür, yəni dözsüz olacaq onlar. Bu Siva'da da bu Siva'da dişi çoxdur. 3 dənə erkək var, qalan hamısı dişidir. 6 dənə dişi var, 7 dənə dişi var burada. Bunların yemi qabı biraz balaca deyək, amma daima yemlərini nəzarət edirəm. Yəni yemi qabaqlarında yem olur. Burada da gündəlik 5-6 dənə yumurta götürürəm. Yəni 5-ci səhər götürüb, 1-ci axşam çağı götürürəm, 6 dənə yumurta götürürəm. Yəni 6 dənə dişi var. Yerə gördüyünüz bu şəkilləri. Yəni yerlərini də elə düzəldim ki, yəni daima dəyişiklik eləməyəsiniz. Mütləq dərəcə, yəni mütləq ki, istilik olsun. Yayda, yazda, yayda havalar isti olanda lazım olmayacaq. Yəni yuvaların hər tərəfin
gör, bu qabaq setka idi. Əvvəlki videolara baxan görsə, içəri taxtadır. Yəni amma qabaq setka idi. Setkanı müşəmbə ilə plyonka ilə sonra altdan da karabka ilə qutularını bağlamışam. Yəni isti olsun deyə. Yəni qış idi. İnşallah üzü yaza doğru gedir. Yəqin ki, balalarını önə çıxadacaq, göyərsini aldı qoyub yenə çıxadacaq. Onu da videolarını paylaşacağım sizinlə. Videomuz qədər olsun. Kanala abunə olub, videoları bəyənməyi unutmayın. Yəqin ki, videodan çox adam yararlanır. Nə suallarınız olsa, yəni, başa düşmədiyiniz olsa, yorumlar yaza bilərsiniz. Mən cavablandırıram inşallah.